bəs mən 1000 gündür, 1000 gündən artıqdır. 2017-nin avqust ayının 2-si xəsarət almışam. Bu gün də 2020-ci ilin iyun ayının 5-idir. Bu qədər vaxtı məni süründürürlər. Əgər yaşamağa haqqım yoxsa bu ölkədə, alnımdan bir güllə ilə vursunlar, desinlər öl. Yox, yaşamağa haqqım varsa, mən bu ölkə üçün hərbi xidmətdə olmuşam, fəxri fərman almışam, erməni tərəfdən 5 postun almasına iştirak eləmişəm, savuş zvaniyası almışam, ehtiyatda olan savuşam. Vətəndaşı bu qədər incitmək olmaz. Mən üzümü tuturam cənab prezidentə müraciətlənirəm, vitsi prezidentə Mehriban xanıma ki, vətəndaşları incidirlər, süründürürlər. Bu səhiyyə vəbşi demək olar ki, səhiyyədə vəziyyət çox pisdir. Xahiş edirəm, bir tədbir görsünlər. Yəni bu Səhiyyə Nazirliyi ki, bu insanları bu qədər incitmək olmaz. Şikayətçi Hikmət Hüseynov Enermek şirkətində çalışdığı zaman yıxıldığını və ön çarpaz və yan çarpaz bağlarının qırıldığını bildirdi. Əməliyyat olunmağına baxmayaraq Hikmət bəyin sağlamlığını bərpa etmək mümkün olmayıb. Enermek şirkəti isə bu hadisənin işdə olmadığını gizlətmək istəyib. Hikmət bəy şirkət rəhbərlərinin hadisənin iş vaxtı olmadığını bildirmək üçün bütün vasitələrə əl attıqlarını bildirib. 2017-ci ildə olan hadisə indiyə kimi hələ də həllini tapmayıb. Məsələ ilə bağlı adiyyatı qurumlar isə iş yubatmaqla məşğuldur. Mən Hüseyin Hikmət Səhavətoğlu 2017-ci ildə Sanqasan Neftqaz Terminalında avqust ayında, 2017-nin avqust ayının 2-si iş vaxtı işimi yerinə yetirərkən Enermek şirkətində işləyirdim. Enermek şirkətində işini görərkən yıxılıb sol ayağımdan sol dizimin burkulması və belə deyək də böyük bir zədə aldım. Zədədən sonra müayinə elədilər ki, ön çarpaz, yan çarpaz bağlar qırılıb. Bu yan çarpaz, ön çarpaz bağların qırıldığı məlum oldu. Avrasiya hospitalda əməliyyat olunub, sağlamlığı bərpa eləyə bilmədilər. Sonra şirkət bu hadisənin işdə olmağını gizlətmək istədi. Səbəb dünyada olan nüfuzunun xələl gəlməsin. Yəni onun öz şirkətinə xələl gəlməsin. BP-yə təhlükəsizlik iş saatları təqdim eləyib ki, bunda belə bir hadisə olmayıb. Ancaq mən burada xəsarət almışdım. Onu gizlətmək üçün bütün vasitələr əl atırdı. Mən birinci vitsi prezidentin xanımın qəbulunda olandan sonra onun köməkçiləri Sahil Babayevə yönləndirdilər. Cənab Nazir Sahil Babayev qəbullədi, əmr verdi ki, vətəndaşların bütün hüquqları təmin olunsun, əlillik falan, hər bir şey. Nazir əmr verəndən sonra həmin ərəfələrdə əmək fəttişliyi tətdiqat aktı tərtib eləmişdi. Tətdiqat aktından Enermek şirkəti şikayət elədi məhkəməyə. Bilmirəm nə dərəcədə bu doğrudur ölkədəki Nazirliyin qərarından hansısa ölkədə fəaliyyət göstərən, pul qazanan xarici bir şirkət Nazirliyin qərarından şikayət verdi məhkəməyə. Bu məhkəmə bir sayı İnzibat İqtisad Məhkəməsində oldu. Tahirə Əsədova hadisənin işdə olmağını təsdiqlədi. Enermek şirkətinin iddiasını rədd elədi. Enermek şirkəti tətdiqat aktının ləğvini qoymuşdu. İddiası belə idi. Tahirə Əsədova Enermek şirkətinin iddiasını rədd elədi. Sonra apellyasiya məhkəməsinə verdilər. Apellyasiya məhkəməsində yenə orada da hadisənin işdə olmağı təsdiqin tapdı. Birinci instansiya məhkəməsinin qərarı qüvvədə qaldı. Sonra Ali Məhkəməyə keçdi. Onlar verdilər. Bəli, onlar verdilər hər dəfə. Hadisə 2017-də oldu. Bu qədər vaxt məni süründürdülər. 2020-ci ilin fevral ayının 5-də Ali Məhkəməyin qərarı ilə qəti qərar çıxdı ki, hadisə işdə olub, bəli, və vətəndaşa iş zədəsi aktı verilməlidir. İstehsala zədəsi aktı verilməlidir, iz aktı. İz aktım aldım, əmək müfəttişliyi onu sistemə yerləşdirdi ki, mən 50-ci müəyyən olunsun və sığortadan pulumu alım. Koronavirusla əlaqədar olaraq mən poliklinikaya müraciət eləyəndə gözlədirdilər. Ayın 31-dən etibarən məni göndərdilər təbibə, təbibdən icazə aldım ki, sənədlər fitekə vurulsun. Sonra gəldim poliklinikaya. Poliklinika mənə müəyyən Badamdar, Səbai rayonu Badamdar qəsəbəsi 34 saylı poliklinika. Vəfa xanım, baş həkim. Mənə dedi ki, mən sənə sənədləri vurmuşam, fitekdən cavab gözləyirəm. Sonra mənə zəng elədi ki, Vəfa xanım ki, sənə cavabın gəlib fitekdən ki, sənə bu səbəbdən əlillik verilmir. Mən də şübhələndim, gəldim DOST xidmətində. DOST xidmətində mənə dedilər ki, sənin heç bir sənədin fiteka vurulmayıb. Burada biz baxırıq ki, heç bir sənəd fiteka vurulmayıb. Bizim də dedi, sistem də necə lazımdır işləyir, xalqa xidmət göstərir.
mən axır ki məcbur olub qaynar xəttə zəng elədim, səhiyyəni aldım. Şikayətimi bildirdim ki, mən 3 ildir sürünürəm. Əgər bu mənim haqqımsa, mən 50-liyim ölçü müəyyən olunsun, mən sığortadan mənə dəymiş ziyana görə vəsaitimi alım, pensiyamı alım. Gəldim burada Nizami doktor var, Məmmədov Nizami. O dedi ki, get Eyvaz doktorun yanına. Eyvaz doktor dedi, gətirdi şüşənin üstündə bir sənəd göstərdi ki, təbibdən icazə al. Mən də həmin vaxt təbibdən icazə almışdım, gəlmişdim. Sonra dedilər, get baş həkim yanına. Baş həkimlə sporlaşdım. Baş həkimə mən izah eləyə bilmədim ki, təbibdən icazə alıb gəlmişim. O məni qəbul eləmədi. Təzədən mən təbibə getdim. Təbib təzədən poliklinikaya zəng elədi. Sonra poliklinika dedi ki, gözlə ayın 31-i olsun. 31-i oldu. O spiritdən dünənləri mən gəldim bura. Dünən saat 4 idi, mən bura çatanda bunların işçiləri, travmatologiyanın üstün baş həkimi, bir dana həkim, ümumi şöbənin müdürü həkim, Eyvaz doktor, dedilər ki, 4-də saat iş saatimiz tutarıb, biz sizə xidmət göstərə bilmərik ki, sabah gəlginən. Sonda isə kanal oyunçu olaraq hər zaman qarşı tərəfin mövqeyini bildirməyə hazırıq.